ədalətin ipi düşürdü bəndə. Yadından çıxarıb Allahı bəndə, şeytan könülləri salıb kəməndə. Daha tabu təvan qalmayıb məndə, qeyzim səbrim üstə basılıb ağa. Sənə and verirük Allaha tez gəl. Tərif zalimlərə olunur xitab, yoxsula məzluma verilir əzab. Yoxdur nəmrudlarla çəkən haqq əzab, məktəbdə başlardan salınır hicab. Qeyrətlər bir küncə qısılıb ağa. Sənə and verirük Allaha tez gəl. Ahıllar qəbrəcəm bir namaz qalır, beytül malı yiyən diş namaz qalır. Qılır namazını dəstəmaz qalır, müminin çatdasın bağrı az qalır. Ədalət bir tükdən asılıb ağa. Sənə and verirük Allaha tez gəl. Minada şeytana tullayan daşın, bəqidə yalandan tökər gözyaşın. Saldırır zindana mömin qardaşın, həya gözləyənin basırlar başı. Mövlud günləri də yas olub ağa. Sənə and verirük Allaha tez gəl. Şahların vədəsi dildə qalıbdı, hakimin zülümü beldə qalıbdı, ümmət boğaz basan əldə qalıbdı, namusun yaxası çöldə qalıbdı, ismətun mizanı pozulub ağa. Sənə and verirük Allaha tez gəl. Sənə and verirük Allaha tez gəl.